8 noyabr Zəfər günü münasibətilə Azərbaycan Jurnalistlər Birliyi Masallı rayon təşkilatında qələmdən qələbəyə qəhrəmanların izi ilə mövzusunda tədbir keçirilib. Tədbirdə rayon icra hakimiyyətinin nümayəndələri, Azərbaycan Jurnalistlər Birliyinin üzvləri, şəhid ailələri və qazilər iştirak ediblər. Əvvəlcə vətənimizin bütövlüyü uğrunda canlarını fəda etmiş şəhidlərin xatirəsi ehtiramla anılıb. Azərbaycan Jurnalistlər Birliyi Masallı rayon təşkilatının sədri Akif Ağayev çıxışında 8 noyabrın xalqımızın qəhrəmanlıq salnaməsində xüsusi yer tutduğunu, Müzəffər Ali Baş Komandanın rəhbərliyi ilə ordumuzun tarixi qələbə qazandığını vurğulayıb. O, jurnalistlərin vətən müharibəsinin həqiqətlərini dünyaya çatdırmaq rolunu qeyd edərək, qələmdən qələbəyə ifadəsinin həm söz sənətinin, həm də informasiya cəbhəsində aparılan mübarizənin gücünü əks etdirdiyini bildirib. Akif Ağayev həmçinin müəllifi olduğu Fitrətimizdədir Vətənpərvərlik kitabında Masallının igid övladlarının qəhrəmanlıq dolu döyüş səhnələrini xatırladıb. Masallı rayon icra hakimiyyətinin əməkdaşları Zamin Məmmədov və Flora İbadova çıxışlarında 44 günlük vətən müharibəsinin xalqımızın birliyinin, dövlətimizin gücünün və ordumuzun qəhrəmanlığının təntənəsi olduğunu qeyd ediblər. Şəhid ailələrinin üzvlərindən Süzəddin Novruzov, Zahir Mirzəyev, Gülay Seyfullayeva, Sarbala Babayev, Habil Rəhimov, Bayram Əsgərov və Habil Məmmədov əzizlərinin qəhrəmanlıq dolu həyat yolundan danışıb, Qazi Kəmaləddin Bağırov isə xatirələrində fədakarlıq və döyüş həmrəyliyini bölüşüb. Azərbaycan Jurnalistlər Birliyinin üzvü Əli Hüseyn Şükürov jurnalistlərin əsas missiyasının bu qəhrəmanlıq hekayələrini gələcək nəsillərə çatdırmaq olduğunu vurğulayıb. Şuşalı müəllim Rafiq Abbasov bildirib ki, xalqımız həm qələbəni, həm də doğma torpaqlara qayıdış sevincini yaşayır. İş adamı Ruslan Baxışov şəhid ailələrinə və qazilərə göstərilən diqqət və qayğının hər bir Azərbaycanlı üçün mənəvi borc olduğunu qeyd edib. Tədbirdə məktəblilər qəhrəmanlara həsr olunan şeirlər səsləndirib, Azərbaycan Jurnalistlər Birliyi Masallı rayon təşkilatının xatirə hədiyyələri təqdim olunub.